Salam, hörmətli tədbir iştirakçıları. İcazənizlə vətən torpaqlarının azadlığı uğrunda canlarını fəda etmiş müqəddəs şəhidlərimizi və bu ölümlər qeydirən ruhunu bir dəqiqə sükutla yad edəcək. Hörmətli dostlarımız, əzizlərimiz, müqəddəs şəhid ailələri, şəhid anaları, hər birinizin qarşınızda baş əyirəm. Və bugün sizi icazənizlə çox hörmətli, əziz bacımız, vətənpərvər vətən qızı, Azadı Talih Abbas qızının Qarabağ Azərbaycan adlı kitabının təqdimət mərasiminə toplaşmışıq. Bu təqdimət mərasimindən yanaşı, həm də mən Azadə xanımın kitabını varaqladım, bir cümlə məni ilə titrətdi ki, vətən üçün can yandıran, torpağa, bayrağa, vətənə, məhəbbəti olan Azadə xanımın fevralın 26-sında ad günüdür. Anadan olduğu gündür. Bizim çox hörmətli rəisimiz Həzrət Sanov adına Ordu İdeoloji Mədəniyyət Mərkəzinin rəisi İlçin Qayıbov kitabı varaqladı. İnanın ki, gözünün yaşını tökdü. Dedi ki, Azadə xanımın ad günü nə qəribə günə təsadüf edir. Dedim ki, mənim, Azadə xanım çox vətənpərvər, çox qürurlu bir xanımdır. Onun içində elə bir dərdi var. Elə bir yarası var ki, ancaq bu böyük dağ boyda dərdi olan Azadə xanım hər kəsin dərdinə məlhəmdir. Xocalı soyqırımı bəşəriyyətdə analıq olmayan bir soyqırımdır. Ancaq Azadə xanımın həyat yoldaşı, cavan oğlu dünyadan köçüb. Biz istədik ki, bir kollektiv olaraq Azadə xanıma mənəvi dayaq olaq. Və anadan olduğu gündə dünyadan köçmüş atasına, anasına, həyat yoldaşına, oğluna rəhmət diləyərək biz onu tək qoymaq istəmirik. Azadə xanım, bir şey yadında saxla ki, siz ömrümüz boyu uşaq evlərində, qocalar evlərində, tənhalara, hər kəsə bayaq olmuşsunuz.
Ve bir şey yadınızda saxlayın ki, bütün ordu, bütün orduda xidmət edən oğullar, bütün şehid anaları, bütün her bir vətənpərvər insan sizinlədir. Siz tək deyilsiniz. Ona görə bu Xocalı soyqırımı ərafəsində biz səninlə bir yerdəyik. O dağ boyda ürəyin qarşısında baş əyirəm. Xocalıya Ədalət Kampaniyası bütün dünya birliklərinə bəlli etmək üçün bizim çox hörmətli Leyla xanım Əliyevanın Xocalıya Ədalət Kampaniyası adlı kitabı bizim kitabxanamızda 92-ci ildən bəri bütün oxucuların diqqət mərkəzindədir. Hər bir kitab bir tarixdir. Hər bir kitab bir yaddaşdır. Xocalı soyqırımında başımıza gələn fəlakətlər, analoğu olmayan soyqırımda 20-ci əsrin ən böyük faciələrindən biri olan Xocalı soyqırımı zamanı 613 nəfər şəhid olub. Onlardan 106 nəfər qadındır. 59 nəfəri 1 yaşından 18 yaşına qədər yeniyetmələr. 70 nəfəri axıldır. 23 nəfər uşaq ata və anasız qalmışlar. 230 nəfər uşaq valideynlərindən birini itirmiş. 487 nəfər ərim olmuşdur. 150 nəfər itkin düşmüşdür. Hələ də onlardan heç bir xəbər yoxdur. 1275 nəfər əsir düşmüşdür. Və onların tarihi nə məlumdur? 8 ailə və 3 nəsil tamamilə məhv olmuşdur. Siz baxın ki, Azərbaycan qızları, Azərbaycan qadınları tarixən Azərbaycan cəngavər kişiləri ilə çiğin-çiğin olmuş. Azərbaycanın tomrisləri, nigarları, həcərləri sırasında bugün biz Leyla xanımı da görmüş. Dərddir. Və hər iki dərdin faciəsini şiddət dərəcəsini ölçən hələ heç bir cihaz yoxdur. Sadə bir insanın acısı da, bir ailənin müsibəti də, bir xalqın matəmi də özlüyündə böyük dərddir. Və miqyasdan asılı olmayaraq hər dərd mahiyyəti ilə ağır, mənəvi yük olduğundan özlüyündə böyükdür. Dərdləri o səbəbdən ağırlıq, yüngürlük, böyük, kiçiklik dərəcəsinə görə müqayisə etməzlər. Amma elə müthiş dərdlər, elə nəhəng faciələr var ki, hər insanın, hər bir ailənin, hər bir millətin başına gəlməsindən asılı olmayaraq insanlığın düçar olduğu faciələrdən sayılır və bütövlükdə bəşəriyyətə qarşı törədilmiş cinayətlər qəbrinə daxil edilir. Dünyanın tarixi yalnız yüksəkliyin, inkişafın, misilsiz yaradıcılığın tarixi deyil, həm də qanlı müharibələrin, dağıdıcı və savaşların səmnaməsidir. Xocalı yer kürəsinin xəritəsində kiçicik bir nöqtədir. Amma bu balaca məkanda 1992-ci il 26 fevralda baş vermiş soyqırım hadisəsi bizim müasir olduğumuz illər və bütün gələcək tarix üçün insanlığın diqqət mərkəzində əbədi ələm və ibrət nümunəsi kimi qalmağa məhkum etdi. Xocalı ağrısını bütün Azərbaycan xalqı, dünyada yaşayan Azərbaycanlılar yaşayır. Bizim hər birimizin faciəsidir. Və bugün Xocalıya Ədalət Kampaniyasına ilk qoşulanlardan hamımızın yaxşı tanıdığımız Azərbaycan Yazıçılar Birliyinin, Azərbaycan Jurnalistlər Birliyinin üzvü, Qafqaz Media İctimai Birliyinin sədri, Prezident Mükafatçısı Azadə xanımın Qarabağ Azərbaycan adlı kitabının təqdimatına və onun doğum gününə təsadüf edən bu tədbirə gəldiyiniz üçün mən Azadə xanımın adından hər birinizə təşəkkür edirəm. Və bugün bu məclisdə bizim çox hörmətli, əziz dostumuz, uzun illər ali hərbi məktəblərdə, kursantlarla görüşlərdə olmuş Xocalının prokuroru Atakişiyevi görməyimlə çox şad olur. Bu insan ömrünü
bu ağır azlarla yaşamakla beraber hem de mənfur düşmənə karşı kəskin təbliğatı ilə çok büyük hürmet kazanmışsınız Atakişi müəllim. Mən her bir şehit ailəsinin karşısında baş əyirəm. Her biriniz bizim için əzizsiniz. Mən Samaya xanımla belə görüşəndə dedim Samaya xanım, mən Polat Həşimovun adını daşıyan qəsəbədə yaşayıram. İnanın ki, o qəsəbə hələ sovetlər dönəmində itmişdi, batmışdı. Nə yaxşı marşrutumuz yox idi, nə yaxşı şəraitimiz yox idi, nə suyumuz yox idi, nə işığımız yox idi. Elə Polat Həşimovun özü kimi nurlu bir simalı oğlun adını daşıyan qəsəbədə insanlar ağ günə çıxıb. Hər gün bizim daimi suyumuz gəlir, daimi işığımız yanır. Bu Polat Həşimovun ruhudur. Polat Həşimov dünyadan köçmədi. Xudayarın adı dastanlara düşdü. Xudayar öz səsiylə, öz nəfəsiylə Xudayar oldu. Yəni hər bir şəhid övladı oğlumuz bir evin deyil, bütün elin övladlarıdır. Hər bir şəhid ailəsinin qarşısında baş əyirəm. Çünki o ağrını mən 93-cü ildə özümdə yaşamışam. Ancaq mənim onda 30 yaşım var idi. Mən özümə söz verdim ki, mən dərdin qarşısında əyilməyəcəm. Çünki mən Azərbaycan xalqının nümayəndəsiyəm. Öz millətimə qurban olum. Bax, bizi birləşdirən dərddir. Biz dərdimizi bölüşə-bölüşə yüngülləşirik. Bugün biz Azadə xanımın işığına toplaşmışıq və ilk sözü isə Xocalının prokuroru, çox hörmətli Atakişi müəllimə söz verirəm. Buyurun, Atakişi müəllim. Hürmetli analar, hürmetli bacılar, hürmetli kardeşler, 30 yıl bundan evvel vatanımızın en ağır, en göze görünmez çətin günlər yaşamışım. Mən Dağlıq Qarabağda 8 işləmişim. Şuşa, Xocalı, Xocabənd, Əsgərəm, Füzul rayonunda. Füzul rayonunda üstə gəlsik 15-13 ildir. Və digər Sabirabad, Füzuli, bir de sual rayonlarında 40 il prokurorluk stajım olup 18 yaşımdan da kendimizin kendisi verişlerle işlemişim 12 yıl. Hamuzun valideynlerine Allah rahmet eylesin. Atam 1905. yıl, 1924. yıl, 1928. yılda Ermeni Müslüman Muharebesi'nin iştirakçısı olup ve ayağında Ermeni Birleşik Dünyası'nı değişip bir asıl yaşıyor. Şehitler Piyamanında Hasan Paşa'nın onun evinde yaşıyor. Biz bu sahada çok danışabiliriz. Hadsiz derecede. Bunu hamı bilir. 30 yıl bundan evvel ben ağrıya ağrıya çıkışaymışım. O bizim mətbuatımızın, televiziyamızın kızıl formundadır ve bütün dünya onu başlı tepkiliği görür. Ve onda dedim ki, biz vaxt olacak, Allah'ın kömeliyle Xocalını alacağız. Ve Dağlı Qarabağ bizim olacak. Ben Xocalıda işleyende oranın rəkomunun təşkilat şöbəsi vardı, şöhret müəllim. Mənə deyildi ki, Azərbaycanda səndən başqa adam yoxdur gələ bunu işləyə. Dedim, bəs sən Azərbaycan deyirsən, dedim, mən Azərbaycanım, ancaq Dağlı Qarabağım. Vətəndaşıyam. O faciələri gözdən görüb yaşamaq çətindir. Mənim köylənməyim ondan ibarətdir ki, özümüz gözümüzü görə-görə, baxa-baxa özümüzü fəlakətə düşər elədik.
92. yılın dekabrında ülkenin prezidentine, 93. yılın fevralında ülkenin prezidentine telgram okudu. En aksız telgrama beledir. Hocam geçse darı karamayı olur. Ve hepsine evvelceden melumat verilmiştir, vermiştir. Ama burada özümüzün günahımız çok olur. Hürmetli vatandaşlar, hürmetli analar ve babacılar, kardeşler. Öz günahlarımız çok çoktu. Bizi buradan danışmaya değmez. Ama bilmen lazımdır. Allah ömür versin. Cenab-ı Prezidentimiz İlham Aliyev'e 30 yıldan sonra 30 yıl müddetinden kabağı ben dediğim sözü o güvertti ve Azerbaycan halkına takdim etti. Azerbaycan halkına takdim etti. Burada oturan yoldaşlar hepsi bugün felah için oturur. Vatanımız, toprağımız, Dağlı Karabağımız. Karabağımız yok, Dağlı Karabağımız. Artık bizim elimizdedir. Hürmetli bacı ve kardeşler, bu sahada çok danışma olur. Ve ben de öyle sözler var ki onu danışmaya değmez. O ebedi mende yaratacağım kalır. Allah Teala bize, balalarımıza, halkımıza, devletimizin başçı İlham Aliyev'e uzun ömür can sağlığı versin. Ve onun himayesinde Azerbaycan halkı bütün dünyada tanındı. Bütün dünyada tanındı. Ben bir şey de size çok demek istiyorum. Bunu bilen bilir, bilmeyen de bilsin. Ben 18 yaşından yok, 15 yaşından namaz kılıp oruçluğumuza mümkünü kadar. 40 yıl prokurorluğu, 10 yıl kendisi ve hem hürmetimden yaşam. Ve Allah'tan arzu ederim ki, hiç vakit benim sözümü Allah'ta Allah'a yerine koyayım. Allah'tan arzu ederim ki, bütün dünyanın sakinleriyle beraber, bizim Azerbaycan Respublikası'nın sakinleri de dinç, sakin, hayat tercümesinler. Ve onların hepsine uzun ömür can sağlığı arzu ederim. Siz de buraya gelmeniz münasebetiyle, her bir ana ve bazılarınızın, kardeş ve atalarınızın, hepsine uzun ömür can sağlığı arzu ederim. Ve bu yandaşı karşılayan, herkesin öz bildiği gibi, öz isteği adamına çatmışsın. Hürmetle çok sağ olun. Çok sağ olun Atı Kişmerlin. Uzun müddet idi sizinle alaka yapabilmirdik. Çok sağ olun ki bugün Hazreti Han'ı tek koymadınız. Ve biz de Kafkaz Milli İctimai Birliği olarak sizi İlhamlı Azerbaycan döş nişanıyla tertif edirik. Ve Azade Hanım'ın müellifi olduğu Karabağ Azerbaycan'da kitabını size teklif etmek istedim. Çok sağ olun. Bütün hizmetlerinize göre bugün Azerbaycanımızın değerli ziyalılarındansınız. Bizim halkımız için çok büyük işler görmüşsünüz. Ona göre de size minnettarım. Çok sağ olun, var olun. Allah size ömür versin. Bir kelime de karşıya beni dinliyorum. Asalımız üzerinde. Asalımız çiçeği şey olmaz. Asalımız çiçeği şey olmaz. Bizim de aslanımız dişi olsa da o erkek gibi çıkışını ve erkek gibi kalbine kıymet edeyim. Azade kalın bizim hepimizin sevimimizi, hepimizin anamız başımızı, hem de kalbimizin, milletimizin her yere çaktırması için öt canından, başından, kolalarından her yoldaşını geçin. Allah-u Teala onu mümkün eylesin, o burası demesin, ödü gözden çıra eylesin. Heydər Əliyevin Ali Hərbi Məktəbdə
kursantların karşısında necə çıxış etmişdinizsə, həmin kursantlar cəngavər, şir kimi, pələng kimi Qarabağı azad etdilər və hörmətli Atakişi müəllim sizi gənc nəslin hərbi vətənpərvər yolunda yetişməsində bayrağa, vətənə, torpağa olan sonsuz sevgilərinizə görə əsgər ocağı fəxri diplomla tərtib edirəm. İndi isə sözü Nur üzülü Polat Həşimoğlu'nuzun. Gör, Polat Həşimoğlu təkcə Samaya xanımın oğludur üçün. Hər birimizin oğlumuzdur, hər birimizin qardaşımızdır. Bütün Azərbaycan Polat Həşimoğlu'nun arxasınıza durdu ayağa. Bütün Azərbaycan oğullarını silkələdi. Siz ki o Polat iradənizlə bu alüminium zavodda qollarınızı, biləyinizi yandıra-yandıra, halal zəhmətinizlə oğul böyütümüzü Sumqayıtda, mənim də gəzliklərim Sumqayıtda keçirdi. O Sumqayıtda siz elə bir oğul böyütmüşsünüz ki, heç kimin xəbəri olmamışdı. Ancaq sizin o halallığınız, onun o halal südü, Polat Həşimoğlu bütün dünyanın hər yerində yaşayan Azərbaycanlılara, bütün dünya ölkələrinə, bütün Turan illərinə, bütün Türk dünyasına bəyan elədi. Ruhu şad olsun. Və çox xahiş edirik Samaya xanım. Buyurun siz. Sizin gəlişiniz bizim üçün çox xoşdur. Kardeşlerimizin, hamısı benim Azadi Hanım'ın işime, yıldıklarına göre hamısına öz teşekkürümü bildirirəm, minnettarımı bildirirəm. Çok sağ olsunlar ki, bugünkü gündə Azadi Hanım'ı tək qoymadılar. Sağ olsun hamısı, sağ olsun bizim çıxış edən kardeşimiz de, sağ olsun bizim hanımımız da bize söz verdiğini görürüm. Biz Azərbaycan xalqı çok gözümü, gururu, öz gururu sındırmayan bir xalqdır. Həmin xalqın yetişdirdiyi evlatlar bizim Qarabağımızı azad elədilər və həmişə də azad eləməyə bizim xalqımız, bizim evlatlarımız hazırdılar. Buna heç bir düşünmə yoxdur. Sağ olsun bizim xalqımız, sağ olsun bizim millətimiz, sağ olsun bizim analarımız, atalarımız belə evlatlar böyüdürlər. Əlbəttə, qəhrəman xalqın qəhrəman evlatları olacaq. Qəhrəman xalq, qəhrəman evlat yetişdirəcək. O, Azərbaycan xalqına məxsusdur. Və bizim gənclərimiz, cavanlarımız 30 ildə Azərbaycan xalqının gənc cavanları, ikidləri, oğlanları bizim Qarabağımızı azad ediblər. Bu bizim üçün ən böyük bir şərəfdir. Qarabağımız azaddır. Bizim Xocalımızın il dönümüdür, ayın 26-sı. Bizim Xocalıda şəhid verdiklərimiz, bacılarımız, qardaşlarımız, bunlar da bizim Azərbaycan balalarımızdır. Sağ olsunlar. Xocalıya böyük, ağır zərbə, itki. Xocalılar bunu yaşayır və Xocalılarla bərabər biz də öz isti ocağımızın qırağında oturub, onlarla bərabər bu ağrını, bu acını çəkmişik. Bugün bizə nə xoş ki, Xocalı cəmatının üzün güldürə bilmişik. Bizim gənclərimiz, bizim balalarımız Xocalı cəmatın üzün güldürə bilib ki, biz Xocalını azad edirik. Mən Allahdan arzu edirəm, biz gələn ki, Xocalının il dönümün burada yığılan xalqımızla, analarımızla bərabər Xocalının özündə qeyd edirik. Mən bunu çox şəxsizliklə, əgər Allah ömür versə gözləyirəm. Bugün bu səslə hamısı Azadi xanımadır. Azadi xanım çox sağ olsun. Azadi xanıma əziyyətləri bitirmək olmaz. Allah onu evladına, biz onu şəxsən mən
şəhid analarından Azadə xanımı ayırmıram. Allah onun babasını yerin nurla qaldırsın. Yoldaşını yerin nurla qaldırsın. Özünə uzun ömür, can sağlığı versin. O babasından yadigar qalan nəvəsinin xeyir işini görsün. Allah onu sağlasın. Xalqım sağ olsun. Azərbaycan xalqı sağ olsun. Qəhrəman xalq sağ olun. Tüm analar, evlatların 44 günlük müharibədə şəhid verən analar. Siz Azərbaycanın generalları, mən həmin analara deyirəm. O analara deyirəm ki, onlar oğul itirib, onlar general itirib. Sağ olsunlar. Və bir də axırda çıxışımda onu deyirəm ki, Polad Həşimov bir Azərbaycan xalqının yox, bütün dövlətlərin, dövlətlərdə yaşayan Azərbaycan xalqının neçə ildə başına düşmüş papağın götürüb başına qoyub. Əyilmiş başların yuxarı yendir. Mən bu itkiyi ağırdım onun üçün. Çox ağırdı, xalqım üçün ağırdı. Necə xalqım üçün ağırdısa, təsəvvür edir ki, ondan artıq mənim üçün ağır. Amma mən yenə oğlumla qürur deyirəm, oğlumla qürurlanıram. Bugün o öz anasının başı uca elədiyi üçün, xalqının başı uca elədiyi üçün oğlumla qürurlanıram, oğlumla qürurlu bir olsaydım oğlumla. Buna görə də xalqımdan çox razıyam, sağ olsun da xalqım, sağ olsun burada bizə diqqət verilir. Çox sağ olsun. Səfərimdə hara getdimsə paşamın şəkli birinci oldu. Onun ətrafında gəncləri də birləşdirdim. Türkiyə şəhidlərlə bir yerdə öz şəhidlərimizə xüsusi həm Məzaristanda, həm şəhidlər dərnəklərində yer ayırdım. Paşamın adı birinci oldu. Şəhsa da yer alıb. Çox sağ olun. Və gəldiyinizə görə çox sağ olun. Bir sözlə deyim mən sizə ki, bizi Türkiyəyə çağırmışdılar. Mən Türkiyədə böyük bir möhtəşəm tədbir var idi, həmə tədbirə bizi çağırmışdılar. Mən orada Türkiyədə Polad Həşimova görə verilən diqqəti gördüm və bütün həmən tədbirdə başqa dövlətlərdə yaşayan Türkiyənin səfirliklərini gördüm. Var hamısı bizə göstərdikləri münasibətləri gördüm. Ona görə də mən deyirəm, sağ olsun Türkiyə, sağ olsun Türk halkı. Bizi hər vaxtı Türkiyə, hər bir müharibədə həmişə arxamızda olub, azad edir. İndi də bizim arxamızda. Sağ olsun Türkiyə, Türkiyə. Samaya xanım xəlbədən öncə dedi ki, mən Polad Həşimovun adı verilən qəsəbədə olmamışam, mən o qəsəbənin sakiniyəm. Və inşallah mən öz rəhbərliyimizə o qədər inanırım ki, deyirəm ki, mənim heç bir sözümdən çıxmır, çünki biz vətənpərvərlik mövzusunda, vətən olan sevgimizlə bağlı təqdimlər keçirdik. Biz Polad Həşimova Həzəslanov adına Ordu İdeoloji Mədəniyyət Mərkəzi olaraq bir marş mahnısı yazmışıq. İnşallah mən rəisimizlə danışaram. Hansı günü istəsəniz, bizim orkestrlə, mən də o yana bilmirəm. Həbəcə, oxuyanlar, müğənnilərimizlə bir yerdə Polad Həşimovun adını daşıyan qəsəbədə, bax, burada olan qonaqlara da dəvət edirik, bizə siz vaxtını deyin. Və sizin icazənizlə sizə əsgər ocağı fəxri diplomunu həbəcə. Siz bizim qəsəbəmizin Polad Həşimovun adına qəsəbənin fəxri vətəndaşısınız. Mən Allahdan arzu edirəm, o qəsəbədə mənim qonağım olasınız. İnşallah. İndi isə sözü kimin? Buyurun. Zəhlə xanımdan izin aldım. Bizim hörmətli Qarabağ bülbüllərinin bir ifaçısı bugün buradadır. Aybəniz Bəhram qızı, hörmətli bəstəkarımız. Mən Xocalı
şiirimə bir vaxtlar hələ 15 ildən öncə Aybəniz xanım mahnı bəstələmişdi və Kamran Dəniz də onu bəstələmişdi. İndi Kamran Dəniz burada olmasa da Aybəniz xanım özü buradadır və Aybəniz xanım buyurun, səhnə sizin. Təşəkkür. Mənim əziz xalqım, Xocalı soyqırımı hamımızın ürək ağrıdan, qəlbi didən bir faciəsidir. Biz 30 il bu faciəni qəlbimizdə hər an yaşardıq. Mən də öz əsərimdə bu duyğuları, bu hissləri xalqıma öz bəstəmdən çatdırıram. 15 ildir bu əsər ifa olunur. Buyurun dinləyin. Yeah.
yaşayan insanlardır. İntikamdır, ümit dolu ferahdır. Yandıracağım aklı günahı. Eyletme denmeden kocalım. Eyletme denmeden kocalım. Kız gelinin yarı düşme elinde. Anadolu Hanım 30 ildir ağlayır, Xocalı dərdi çəkəcək. Mən inanırım ki, Azadı Hanımın yəni, xəbəri olmadan sizin qarşınıza dedim ki, ayın 26-sı Azadı Hanım'a gündür. Belə dərdi olan insan da ad günü getirərmi? Yox, o həyat yoldaşı itirib, o oğlunu itirib, o atasını itirib, anasını itirib. Bütün Azərbaycanlılar yiğitlərimizi itirib. Azadı Hanım, mənim sözümdən demə, biz sənin başına toplaşmışıq ki, biz səni tək qoymayaq. Mən uşaq olanda, mənim nənəm bizə nağıllar oxuyardı, dastanlar deyərdi. Ancaq mənim nənəm savadı yoxdur, sizə dəftər idi. İlahi, insan da dastana dönərmiş nə? Xudayar öz səsi ilə, öz nəfəsi ilə dastanlara döndü. Biz burada, bu zalda Xudayarın anım gününü keçirmişik. Və bu gün Xudayarın anası buradadır. Bizim əzizimiz Radda xanım. Buyurun, siz eşitmək istəyirik. Əvvəl hər günümüzü xoş gördük. Böyük anım gününü burada olmamıza. Bizi dəvət elədiyinə görə Radda xanıma təşəkkür edirik. Azadı xanım harada olduğuna nasıl olmayaraq, həmişə xalqının yanında olur, şəhidlərinin, şəhid analarının yanında olur. Büyükü hanım günündə Xocalıya həsr edir. Allah razı olsun. Bütün şəhidlərimizin şəhadəti mübarək olsun. Mən ağlamda olanda Xocalı faciəsini gözümdən görən bir insanım. Yəni o qanı tökülmüş balalar bizim kənddə qonşumuz vardı. Onun müradın qız balaları, atası, anası. Biz bunları görmüşük, onların başının dərsini necə soruşdur mənfur ermənilər, necə körpələrimizi güllələmişdik. Bunları görmüşdük, bu ağrı 30 ildəki bizim sinəmizdə idi. Bir gün olsun belə yadımızdan çıxmırdı. Bu ağrının acını bir xalq olaraq, bir xalqın nümayəndəsi olaraq biz də keçirmişdik. Amma ağlımın belə ucundan keçirdə bilməzdim ki, nə baxsa dastana dönən bu oğulların hamısı ayağa qalxar. Elə bir bu oğulları Polat Həşmovun özü qaldıra bilməlisə də ruhu sirkələdik, bütün Azərbaycan xalqını ayağa qaldırdıq. Bu intiqamı, bu qısası yerdə qoymaq olmaz, bu qanı almaq lazımdır. Dastana dönüb Azərbaycanın dastanını yazan, Xocalı faciəsini, Xocalıda şəhid olmuş, körpə balalarımızın qanı olan, qanını alan, oğulların qarşısında baş əyilən bir Azərbaycan vətəndaşı, bir Azərbaycan xanımı kimi. Allah bütün şəhidlərimizin şəhadəti mübarək eləsin, onların analarına səbr, dözüm versin. Mən Azadı xanım sizə təşəkkür edirəm ki, belə anın günlərində bu şəhid analarını da ətrafınıza yığırsınız, hər yanda olursunuzsa şəhidlərimizi anırsınız, şəhidlərimizin şəkilləri ilə, onların adları ilə bir yerdə getmişsiniz. Duyuram ki, Azərbaycan xalqının sizin kimi bir xanımı var. Büyük gündə Xocalı faciəsini burada yaşadırsınız. Gün o gün olsun, siz bu unutmadığımız ama qanını qısasını aldığımız günü inşallah Allah sizə ömür versin, Xocalıda, Xan kəndində qeyd edəsiniz. Xocalılardan bir yerdə. Biz şəhid analarda sizin yanınızda olaq. Qürur duyuruq ki, bütün şəhid balalarımız, canından keçən oğullarımız generalımızın arxasınca qalxıb bu qanı, bu intiqamı aldılar. Allah mübarizlərə, qolatlara, şəhid olmuş bu üç balamızın hamısının ruhu şad olsun. Ki, bu günləri Xocalıdakı şəhid olmuş balalarımızın qanının intiqamını aldılar. Allah sizdən razı olsun. Teşəkkür edirəm. Çox sağ olun, qardaşım. Biləsiniz ki, mən demək olar ki, həm
mənzilərim, Şakir, Cəmalfər xanım və Miqdadımın tanısı Müzarə xanımla Türkiyədə olanda tez-tez əlaqə saxlayırdım və bilirdilər mən hansı şəhərdə, hansı məzaristandayım, harada, nə iş görürdüm. Əlbət ki, hara getdiksə bu da yarılmadı, sonra da səsləndi. Hara getdiksə şəhidlərimizin ruhu anıldı və bu kitabda da bu da yarılma bir şey var. Teşekkür ederim. Allah razı olsun. Bu bayrağın təsmididir verirlər, amma mən deyirəm şəhidin təsmididir. Ona görə ki, onu bir şəhid 3000 qardaşı ilə bir yerdə səsləndirir. Necə? Hamısı canından keçib, hamısı vətən yaxşıdır deyir. Bütün oğulların hamısının anasının qarşısında başı ələndir. Elə bu büyümüşsünüz. Azərbaycanın, vətənimizin müdafiəsi uğrunda da onlar canından keçib, amma bu analar Miqdatında, bu bir analarda, bütün şəhid analar, Mətanət xanım da, bütün şəhid analarımızda yəni mərd-mərdanə duruflar. Yəni düşmən qorxusun ki, vətənimizin belə anaları var. Əzizlərim, bu tədbir gedişat ərəfəsində hamımız əyləşmişdik, tədbir gedirdi. Burada yaşca kiçik deyim, başca böyük deyim. Bir gözəl türk balası atasının qucağında gəldi və o bayrağın yanında dayandı. Mən əlimlə işarə etdim ki, o əl uşaqlı adama yer verim, qoyub əyləşsin. Ancaq ata oradan gözlə qarşıdan işarə elədi ki, mən qəti əyləşmək istəmirəm. Biz belə bir misal eşitmişik ki, misal olan söz eşitmişik ki, ermənilər, mənfur düşmənlər öz övladlarına, dünyaya gələndə qulağına pıçıldayırlar ki, bizim düşmənimiz türklərdir. Qoy ermənilər bilsin ki, polatlar, mübarizlər, hudayarlar, neçə-neçə şəhid müqəddəs oğullar dünyadan köçsə də, biz bir ölüb, mindirilmişik. Oğlum, çox xahiş edirəm, ayağa dur və bura gəl. Və alqışlarla xahiş edirəm. Əsli Azərbaycanlı, əsli vətənpərvər, bugün bu məclisə gəldiyiniz üçün mən sizə çox təşəkkür edirəm. Və xahiş edirəm, dəyənim orada, bizim Fərman Əsgərov Xudayar dastanını oxuduqca, qoy o körpə balanın içində intiqam coşsun, dalğalansın, tufan kimi. Mən öz balalarımı da belə öyrətmişəm. Mənim övladlarım da Lələ Təpə uğrunda gedən döyüşlərdə, vətən müharibəsində iştirak edəndə, inanın ki, mənim uşaqlarım, belə, bəlkə də mən boyda belə uzaqlanacaq, mənim uşaqlarım elə cılızdır, elə arıqdırlar ki. Çünki onlar atasızlığı yaşadılar. O birinci aprel döyüşlərində mənim oğlum müharibədən gələndə, Nəriman Həsənzadə mənə sual verdi ki, qızım, oğlun necə gəldi müharibədən? Dedim ki, üstündən barıt qoxusu gəlirdi. Və inanın ki, mən oğluma dedim ki, mən artıq öz qisasını aldım gəldim. Çünki bizim çırağımızı mənfur düşmənlər söndürmüşdür. Mən bugün bu balanı alqışlayıram, bu atamı alqışlayıram. Görün körpə balasını belə bir tədbirə gətirir. Yaddaşlarına köçən bir gündür və mən dəvət edirəm Fərman Əsgərova. Xahiş edirəm Fərman balam, gələyim, Xudayarın mahnısını oxuyam və bizim balamız da atasının qucağında bu mahnı dinləsin.
Bir gözümüz ağladı, bir gözümüz güldü. Ağladı ona görə ki, biz iki tərbiyə edilmişik. Bir gözümüzdə qıyğacı güldü ona görə ki, bax bizim belə yerdə, belə körpə bağlarımız oyaq, böyüyür. Bizi dərd birləşdirib və bugün bizim tədbirimizə uzaq-uzaq Gəncə mahalından Azadə xanımın bacısı gəlir, Tahirə xanım, Tahirə Abbas qızı. Mən Tahirə xanımı burada görmək istəyirəm. Tahirə xanım, siz onu bilin ki, Azadə xanım sizə bir köynək uzaqdır, çünki siz əyalətdə yaşayırsınız. Azadə xanım Bakıdadır, bizim bacımızdır. Siz bugün qonaq gəldiyiniz üçün mən sizə söz vermək istədim. Buyurun. Deyirəm ki, mən bacımın arxasında bu qədər insanlar dayanır. Sizə təşəkkürümü bildirirəm. Sağ olun. Elə bu qədər, sizin bir uşaqlıq xatirəniz yoxdur. Heç Azadə xanım sən uşaq vaxtı döymüyüb. Bir ürəyi qalsın da biz də sana bir dayaq olaq, qoraq gəlmişsən. Bugün bizim əziz qonağımız, vətən naminə ictimai birliyinin sədri, Tüzalə Əbdüləzimova buradadır. Salaməlikum. Hamınızı salam edirəm. Bu günləri mənim üçün danışmaq həm şərəflidir, həm də biraz kədərlidir. Çünki mən demişəm, incimin, heç kim məndən inciməsin. Mən bayramı, qələbə bayramını Xocalıda eləyəcəm. Çünki Xocalıda tökülən qanlar heç bir yerdə tökülməyir. Və bu günləri Azadə xanımla bir yerdə mənim nəvəmin üzr istəyirəm hamımızdan. Nəvəmin də ad günüdür. 4 ildə mən ona ad günü keçirmirəm. 26-sında Xocalı günü dünyaya gəldim. Və demişəm, haçan Xocalı alınacaq, həmin gün mən bayram eləyəcəm. Haçan o qanların yerdən öpüləcəyini onda mən bayram edəcəm. Azadə bacım mənim ən çətin vaxtlarımda yanımda oldu. O mənim əlimdən tutdu, ayağa qaldırdı. Bu günləri bu təşkilatın yaranmağında Azadə xanımın birbaşa mənə köməyi olubdu. Əlimdən tutdu, mənə dəstək oldu. Və mən bu günləri Azadə bacıma bircə bir şey arzulayıram ki, Allah Təala ona can sağlığı versin, birinci hamımıza, onunla bahəm, heç kimə möhtac olmayaq inşallah Allahın köməkliyinə və qürurla bu yolu davam edək. Qürurla Azadə xanım həqiqətən sözün əsl mənasında dildə yox, əməldə sübut elədi ki, bizim şəhid babalarımızın yanındadır. Bu günləri burada Samayana, Allah sənə canlı sağ eləsən. Bizim babalarımız mübarizlə böyüdülər, bəli. Amma Poladla bütün millətimiz oyandı. Bu günləri Qarabağ o Poladın sayəsində ayağa qalxdı və Qarabağ azad olundu. Mən Qarabağı Xocalı ilə bir yerdə görürəm və Xocalıda ayaqlarımızın izi olan vaxtı, o torpağı öpən vaxtı mən fəxr eləyəcəm ki, mənim balam Qarabağ azad elədi və o balalarımız azad elədi Qarabağı. Və bu günlər mən istəyərdim vətən naminə şəhid ailələrinin adından, ictimai birliyin adından Azadə xanıma diplom tərtib edəyim. Və icazə versəydiniz, mən onu həm ad gününü də təbrik edəyərdim. Amma Azadə xanım mənə söz verib ki, Xocalıda gedib bir gün bütün şəhid babalarımızı yad eləyəcək və qurban kəsəcək. Mən inanıram ki, o gün olacaq və biz bir yerdə Xocalıda olacaq. Gözəl xanım,
Çok sağ olun, Allah razı olsun. Evvela bütün Quba komandasına teşekkür ediyorum. Ve yanımda görmek istiyorum. Şakir Kayış edirəm, buyur. Cəmafər xan, buyurun. Ve Miqdarın şiirini xüsusi səhifədə yerleştirip sənə təqdim edirəm. Biləsən ki, bu həm də mənim evladımdır. Şakir Abbası Cəmafər xanımı yanımda görmek istiyorum. Şakir, sənə söz verdiyim kimi sonluq sənlə mənliyi olacaq, ama indi burada görmək istəyirəm sənə. Hər vaxtınız xeyir olsun. Mən bugün istərdim ki, Hacı da xanımda bir faktı deyim sizə və onun bilinməyən bir sirrini deyək ki, və bu xanım bu həyatda bir tək evladı yox və neçə 3000-ə yaxın şəhidlərimizi andı və bundan öncə isə bütün xeyriyyəçilik işlərini tanınan və hamımızdan Azadə xanıma baxın belə sevdi. Çünki o bizim dəyərlimiz, amma çox tərifləmək istəmirəm sizi. Və sizin də öz arzularınız var və necə ki siz İstanbulda bu neçə günü Türkiyə səfərinizdə bizim şəhidlərimizi andınız və qəlbinizdə hər axşam təbii ki anırsınız və hər bir şəhidi düşünərək ürək sözlərinizi bax bu kitablara aldınız və bu kitabda günləri bunu qeydlədiniz. Mən Azadə xanımın doğum gününü hər zaman mart ayının birində təbrik edirəm və fevralı çünki onun sevmədiyi bir aydır. Ona görə biz çox rica edəcəm hamımızdan ki, martın 1-də hamımız Azadə xanımı təbrik edir və bu gün isə ona bir gürültülü bir alqış edir və şəhidlərimizi də hörmətlə anmaq və Allah bütün şəhidlərimizə rəhmət eləsin. Təşəkkür edirəm. Mən də şəhid analar qarşısına başlayıram. Hamıya burada iştirak edirəm, tədbir iştirakçılarına xoş gəldin deyirəm. Bugün biz həm Azadə xanımın ətrafında yığışmışıq, onun yaxınları, əzizləri, özünə yaxın bildiyi insanlar, həm də Xocalı faciəsi haqqında burada söhbətlər açıldı. Mən Atəş bəyə başsağlığı verim ki, Xocalı əhli, yəni həlak olmuşdu, onların məkanları cənnət olsun, ruhları şad olsun. Azadə xanım, sizi isə həmişə uca yerlərdə görməyi arzulayıram. Sizin əziyyətiniz çoxdur, sizin tutduğunuz yer çox gözəl bir yerdir ki, siz hər zaman hamının dadına çatırsınız, hamıya kömək edirsiniz. Mən Azadə xanıma özümə bacısı sanıram. Çünki Azadə xanım həm də gözəl bir bacıdır, mənə çox doğmadır, mən onun xətrini çox istəyirəm. Baxmayaraq ki, 26 Xocalı faciəsinə düşüb onun ad günü, mən də onu təbrik edirəm. Ona əsas sağlıqlı ömür arzulayıram. Arzu edirəm ki, bütün ömrünü şəhidlərə həsr edib, bütün gözəl işlərə, xeyriyyəçiliyə həsr edib. Mən onu bağırma basıram və onu təbrik edirəm. Sağ olun. Mən vaxtı savaşım öz təmsilcən çoxdur. Və Hacı xanıma belə bir söz yazdım ki, sənə səslənirəm dünya, məni məndən alan, yaşamağı mənə unutturan dünya. Sən üstümə gəldikcə mən daha da güclənirəm, ey dünya. Bil ki, mən cavan talih üçün yaşayıram dünya, məni məndən alan. Dünya. Bax, bu da Hacı xanıma gözəl bir səsləndi və bu da sizin hər axşam təşəkkür edirəm, çox sağ olun. Çox sağ olun, hər bir izahələrə burada təşəkkür edirəm. Və burada İnanın ki, şəhid adı gələndə ürəyim istəyir, bizim əsir. Mətənət xanım Quliyeva, şəhid anası, buyurun, biz sizi eşitmək istəyirik. Mətənət xanım Qəhrəman, şəhid Rəşadımızın anasıdır. O da Qubadandır.
bilmirəm nədəndir, amma Quba şəhidləri artıq əllini ötüb, mən hər birinin evində, tədbirində, hansısa bir özəl günündə olmuşam və Rəşadın məkanı cənnət olsun deyib sözü sizə verirəm. Əvvəlcə, mən təşəkkür edirəm, tədbiri təşkil edənlərə. Allah Azadə xanıma can sağlığı versin. Azadə xanım bu il yarımda bizim yanımızda oldu. Biz anamanın, qardaşların, ataların yanında oldu. Ona Allah can sağlığı versin. Allah oğluna, yoldaşına, ata-anasına, ölənlərdən rəhmət eləsin. Nə deyim? Mən də polkovnik leytenant Quliyev Rəşadın anasıyam. Elə bil ki, tək Rəşadın yox, 3000 şəhidin anasıyam. Allah bütün şəhidlərimizə rəhmət eləsin, yerləri cənnət olsun. Onlar bizim 30 ildə alınmayan torpaqlarımızı işğaldan azad elədilər. Biz anaların başını, ataların başını uca elədilər. Olaraq qəli-qəli rəhmət diliyirəm. Azadə xanım, sizi ürəkdən təbrik edirəm. Allah sizə can sağlığı versin. Sizin zəhmətiniz çox böyükdür bizim yanımızda. Həmişə bizim yanımızda oldunuz. Mən sizi ürəkdən bağrıma basıram. Mədənət xanım, çox sağ olun. Mən sizə söz verdim və bizim zabitimiz də nəzərə aldı. İstədiyiniz hansı gün istəsəniz, biz müqəddəs şəhidimizin anım günü keçirməyə hazırıq. Və bugün bizim burada körpə balalarımız var. Mən bunların qulağına yox, üzünə deyirəm. Qulağımı pısıldamıram, üzünə deyirəm ki, bizim düşmənlərimiz kimlərdir, Aysel? Bizim düşmənlərimiz kimlərdir? Mənfur ermənilər. Mən sizə bir şey deyim. Mən Qazaq mahallanam. Hələ Sovetlər dövründə bizim bir İbtidai sinif müəllimimiz vardı, Reyhan müəllimə. 15 müttəfiq respublikanın içində kim Ermənistan sözünü böyük hərflə yazırdı, yoxlama yazışında ona iki yazırdı. İnanın ki, bizim Qazaq mahallında biz həmişə Ermənistan sözünü balaca hərflə yazmışıq. Çünki onlar balacadan da balaca millətdir, daxili çirkin millətdir və bugün gözəl balalarımızın ifasında hansı şey? Aysel nə ki? Nəmli var. Aysel balamızın ifasında Xocalı şeyini xaş edir. Həm də qiymət verəcəksən, kim qəşəngiyi qoyacaq? Yaxşı, görüm, görüm içinizdə nifrət varmı? Kimin içinizdə erməniyə nifrət var, ona hədiyə kitab verəcəm. Buyurun. Qabağa keçmə, ayxan. Mən ilk öncə burada əyləşən qonaqlarımızı salamlayıram. Məni bura dəvət etdiyinizə görə Azadə xanıma dərin təşəkkür edirəm. 1992-ci fevralın 25-dən 26-sına keçən gecə erməni silahlı dəstələri Seseri dövründə Xankəndi şəhərində yerləşdirilmiş 366-cı motoatıcı alayının zirehli texnikasının və hərbi heyətinin köməkliyi ilə Xocalı şəhərini zəbt etdilər. Soyqırım nəticəsində 62 uşaq, 106-sı qadın, 70-i qoca və qarı olmaqla 613 Xocalı sakini qətlə yetirilib. 8 alət tamamilə məhv edilib. 25 uşaq hər iki valideynlərini 130 uşaq valideynlərindən birini itirib. Düşmən gülləsindən 76-sı uşaq olmaqla 487 nəfər yaralanıb, 1275 nəfər əsir
götürürük. Əsir götürənlərdən 150 nəfərin, o cümlədən 68 qadının və 26 uşağın taleyi bu günə dək məlum deyil. İndi deyəcəyim şeirin müəllifi Azadə xanım Abbas qızı. Xocalım, sənin dərdin dağlardan ağır çəkilməz. Pərən pərən səpələndim xocalım. Nə müsibət bəla gəldi başına. Qan göyündə ləpələndin xocalım. Ağrıların xalqın qan yaddaşında. Düşmən gəzər torpağında daşında. Üşürürük həsrətinin qışında. Göylərindən dəm ələndi xocalım. Əsir düşdü əzizlərin elində. Sən cəsursan şəhidlərin dilində. Qız gəlində yağı düşmən əlində. İşgəncə ilə sitlələndi xocalım. Bulanında insan qanı qaynadı. Yağı düşmən bizlə oyun oynadı. Qoca cavan al qanına boyandı. Körpələrin güllələndi xocalım. Azadənin açılar mı sabahı? İntiqamdır ümid dolu pənahı. Yandıracam ölüm ağlı günahı. Qeyrətinə gəl bələndi xocalım. Şərəfsizləri torpaqlarımızı ixşar etdirdilər. Hələ bu da azmış kimi torpaqlarımıza ad da qoymuşdular. Bənzol yox, Laçın, Şuşi yox, Şuşa, Karbacar yox, Kəlbəcər, İrəvanyan yox, Xocalı, Martoni yox, Xocabən, Martakət yox, Ağdərə, Akmə yox, Ağdam. Yaratan yok, Cebrail, varan da yok, Fuzuli, sanatçı yok, Kubadlı, Kostasan yok, Zencivan, İstafa Çek yok, Hançenti, Arçak yok, Karaba. Olunmasına görə başda cənab prezidentimiz Alibaş komandanımız İlham Əliyev olmaqla Qarabağda tərk edən əsgərlərimizə, zabitlərimizə, rəşadətli ordumuza, Qarabağ qazilərimizə təşəkkür edirəm. Allah rəşadətli ordumuzu qorusun. Allah Qarabağ qazilərimizə şəfa versin. Allah şəhidlərimizə rəhmət eləsin. Şəhidlərimizin ruhu qarşısında baş əyirəm. Şəhid analarının əllərindən öpürəm. İndi sözü verək bizim gözəl Aysel balamıza. Hər ikisi eyni şeiri əzbərləyiblər. Çox sağ olsunlar, mən onlara təşəkkür edirəm. Amma alqışlarınızla onların əməyinə qiymət verəsiniz. Nərmin, gitmə hələ. Mən hər ikisinə sinirəm, kitabından hədiyə edeyim. Hazırda xəbəriş alayım ki, bu kitablardan xoşları gələn şiirlərdən əzbərləyəcəklər. Aysel, buyur. Sən şəhid analarımızın yanına getdir. Misiyanı yerinə yetirməyə. Şəhid analarımıza. Əsir düşdü əzizlərin elində. Sən cəsursan şəhidlərin dilində. Qız gəlirlər yağı düşür.
sizin içinizden o düşmən olan nifrətinizə görə mən sizi daha çox istədim və Hazretə xanımın kitabı sizə hədiyə olaraq hədiyə olundu və bugün bizim əzizimiz Elza xanım buradadır. Elza xanım deyilənə görə tələsir, ona görə sizin icazənizlə Elza xanıma söz vermək istəyirik. Buyurun Elza xanım. Hoş gördük sizi əziz Azərbaycan xalqımız və hər birinizin qarşısında mən burada baş əyirəm. Çünki niyə görə bu gözəl bir tədbirdə, tarixi bir tədbirdə bizim müqəddəslərimiz var. Hansı ki onlar Allah tərəfindən seçiliblər. Onların evladları hələ ana bətnində olarkən Allah onları bizim Azərbaycanımızın tarixi üçün, bəşəriyyəti üçün seçdi. Və mən burada doğrudan da iki ana ilə düzü görüşdüm. Bizim generalımız Polad Həşimovun anası ilə və bizim Xudayarımızın anası ilə. Amma bütün analarımı da bağrıma basıram. Şəhid analarımızı, qazi analarımızı, bütün anaları, qazilərimizin əllərindən öpürəm. Gün kimi balalarımız, bir-birindən yaraşıqlı balalarımız torpaq uğrunda öz sağlamlıqlarını qurban veriblər. Ona görə də onlar bizim üçün ən dəyərli, ən şəxsiyyətli insanlardırlar bugünkü gündə. Hər zamanda belə olacaq. Və sabah bilirik ki, 26 fevral Xocalı soyqırımın günüdür. Bugünə qədər biz heç bir zaman onları unutmadıq. Hətta 2006-cı ildə mən Hollandiyada, Amsterdam şəhərində belə bir 8 saat ayaq üstə bir konsert tədbir oldu. Oradan da yığılan bilet pullarına biz orada Xocalı abidəsi ucaldıldı Hollandiyanın Den Haag şəhərində. Hər bir zaman öz əsərlərimizdə, öz yaradıcılığımızda biz unudulmaz şəhidlərimizi yad etməklə, onları tərənnüm etməklə özümüzü xoşbəxt sayırıq və Ali Baş Komandanımız İlham Əliyev cənablarının neçə illərdir ki, necə deyərlər, gözümüzün qarşısında o yaşlandı, dərd onu necə deyərlər, biz görmürük düzdə onun beyni büklüm, ancaq o ürəyində, içində, hər bir zaman beynində Azərbaycanın qanlı qadalı günlərdə bir anda olsa belə unutmalı və əlbəttə ki, bugünkü gündə onun nailiyyətləri də göz qarşısındadır. Və birinci vitse-prezidentimiz Mehriban xanım, analar anası, qayğı keş, hər bir zaman biz onun sizlərlə görüşünü görəndə hiss edirik, görürük ki, nə qədər o əziyyət çəkir sizlərlə bərabər göz yaşı tökür və hər bir zamanda biz sevdirik ki, bizim şəhidlərimizin, qazilərimizin, ailələrinin, yaxınlarının qayğılarına qaldılar. Və ona görə də biz də özümüzə borc bilirik ki, siyasətin deyə bilmədiyi sözün çox vaxtıca sənə çox asanlıqla deyə bilir. Bu şularla da neçə-neçə vətənpərvər musiqilər bəstələmişəm. Bu ildə Şuşa ilimizdir, Molla Pənan Vaqif ilidir, Dədə Ələsgərimizin abidəsi ucaldılacaq inşallah. Və təsadüfi deyil ki, elə torpaqlarımızda Cənab Prezidentimizin Molla Pənah Vaqif məqbərəsinin açılışı bu deməkdir ki, hər bir zaman tarixi incəsənət yaşanır. Və mən də özümə borc bilirəm, bugünkü gündə bizim gül balalar, onları bağrıma basın, əllərindən Allah onların analarına, atalarına can sağlığı versin ki, belə gözəl balalar tərbiyə edirlər, belə vətənpərvər uşaqlar böyüdürlər. Və uşaqlar bizim gələcəyimizdir. Əlbəttə ki, mənim də uşaqlarla bağlı vətənpərvər layihələrim var. Mən onların valideynlərindən dəfələrlə bu sözləri eşidirəm ki, onlar deyirlər ki, biz sizi sevdirdik mahnılarınıza görə. Amma belə vətənpərvər layihələri siz ərsiyə gətirirsiniz uşaqlarımızla, biz sizin qarşınızda baş əyirik, biz sizin əlinizdən öpürük. Biz əlbəttə ki, mən heç bu mənim üçün necə deyim, təvəzzükarlıqdan uzaq olun, yəni ki, olsun deyirəm. Sadəcə ana atalar üçün nə qədər onlar üçün belə Allahdan hədiyyədir ki, onların evlanları belə vətənpərvər böyüyürlər. Bu Azadə xanım, bizim gözəl Azadə xanımımız neçə illərdir ki, hər bir önəmli günlərdə, dövlətimizin önəmli günlərində hər bir zaman mükafatlandırır insanları, istedadlı insanları, gəncləri, yaşlıları, xüsusən də son illər şəhid qazi ailələrini hər bir zaman yanlarında olur və bugün də göz qarşısındadır ki, belə gözəl istedadlı balalarımızı necə siz həvəsləndirirsiniz. Sizə təşəkkürümü bildirirəm. Sizə gözəl bizim xanımız bu zabitlər evinə rəhbərliyə olaraq bir daha sizlərə təşəkkürümü bildirirəm. Sizin rəhbərliyə deyirəm. Onlara təşəkkürümü bildirirəm. Və mən də son günlər Dədə Şəmşirin sözlərinə Kəlbəcər mahnısı bəstələmişəm. Və yəni ki, burada bizim qazilərimiz də var. Onlar da Kəlbəcər uğrunda olan şəhidlərimiz də var, qazilərimiz də var. Sabahkı Xocalı soyqırımında
biz hər birimiz Xocalı abidəsini ziyaret edəcəyik. Yəni ki, əlbəttə ki, elə bu Kəlbəcər mahnımızda yəni ki, səslənirsə onların ruhları və xüsusən də ulu öndərimizin ruhşaqdır. Çünki o inanırdı ki, vaxt gələcək bizim cənab prezident ordumuzun şücayəti ilə, şəhidlərimizin qəhrəmanlığı ilə torpaqlarımızı alacaq. Necə ki, bizim Xudayarımız, istedadlı Xudayarımız həm şəhid oldu, həm də dastana çevrildi və oxudu, oxutdu, yaşadı, yaşatdı. Bundan sonra da yaşayacaq. Hər bir şəhid bizim üçün yüksəkdir. Şəhidlər heç bir zaman biz ayrılmıyor, heç bir zaman. Bütün şəhid anamların əllərindən öpürəm. Hər bir əsgərimiz gələcəyin generalıdır. Belə generallarımız ki, bizim Polad Haşimov kimi generallarımız ki, onlar əsgərlərin yanında, öz evlərində, öz əsgərlərinə təqdim ediblər. Onların yeməyində, onların yatağında. Ona görə də o da generallar içindən Allah onu şəhid olaraq zirvələrə qaldırdı. Öpürüm ki, sizin əllərinizdən əziz şəhid anaları, əziz şəhid ataları. Mən də bir ana kimi fəxr edirəm ki, mənim də o bu müharibə günlərində o da çağırışa elan olundu, getdi, amma əlbəttə müharibə tez bitdi. Mən elə sevinirdim ki, mənə bəzi insanlar dedi ki, oğlum müharibə gedir, faciə ilə məni qarşılayırlar. Mən elə sevinirdim, dedi, mənim oğlum ya şəhid olacaq, ya qazi olacaq, ya da qayıdıb verəcək. Üçü də mənə üçün şərəfli addır. Ona görə Allah oğlanlarımızı qorusun. Həmişə deyirlər ki, oğul düşmən çəmərdə. Elə bilirdim ki, qohumlara acıq vermək üçün deyirlər də, nəsə kiməsə qonşuya. Amma müharibədə bildim ki, doğrudan da oğlanlar düşmən çəmərdir. Onlar bizi qoruyanlardırlar. Necə ki, bizim əsil ərənlər ərəni, bizim ulan dərimizin, Zərfə ananın bizə yadigarı olan cənab prezidentimiz bizi dünyada həm zehni döyüşü, həm ruhani, həm fiziki, həm necə deyərlər, söz döyüşündə qalib çıxır. Biz də əlbəttə ki, fəxr edirik ki, bizim bugünkü gündə cənab prezidentimizin prezident seçildiyi devirdə yetişən gənclər onun özü kimi elə ullarımız kimi qəhrəman oldular. İstəyərdim Dədə Şəmşirin sözlərinə Kəlbəcər mahnısı ilə bir daha sizləri salamlayım və Allah şəhidlərimizin ruhunu şad etsin. Allah bizə müharibələr nəsib etməsin. Bugünkü gündə Ukrayna-Rusiya müharibəsi, Allah o müharibəni tezliyə dayandırsın, sülhlə, əmin-amanlıqla qan tökülməsin. Ümumiyyətlə, Hüseyin Cavidin sözündə Rəsul Rızan deyir, güllər açılsın, güllələr açılmasın. Gəlin, amin deyə alqışlarla. Güllər açılsın, güllələr açılmasın. Eyza xanım, təşəkkürümüzü bildirik sizə. Biz də sizə Qafqaz Media İctimai Birliyi adından bu yaxında Qırğızistan Bəstəkarlar İttifaqının üzvü olmuşuz. Ona görə də təşəkkür edirik, təbrik edirik sizləri. Əməkdar artist Eyza Seyidcahan, Qafqaz Media İctimai Birliyi adından hər zaman Azadə xanımın yanında olduğunuz üçün, hər zaman bizim tədbirlərdə iştirak etdiyiniz üçün sizi vicdanlı qələm döş nişanı ilə təltif edirik.
Bizim hamımızın bir tanıdığımız çok hürmetli, rahmetli Ezaxara bir dakika deyelim karşıydı. Oktay Rıza var idi. Oktay Rıza bir məclisdə baxır görür ki, müğənnilər danışır. Bu Oktay Rıza deyir ki, Əla Həzrət, indi mən mahnı okuyacağım. İndi əzim, orada siz müğənni kimi həm danışdınız, həm okudunuz. Sizə çox çox təşəkkür. Var olun. Və bizim de... Mən təşəkkür, təşəkkür. Və bizim Həzrəstan Obadının Ordu İdoloji Mədəniyyət Mərkəzindən Kəmalə xanım Xəlil Obadın dəvətlik müğənniniz xarş edir Kəmalə xanım. Çoxalıbdır. Bir o döyüş yollarından danış bizə zəhmət olmasın.
Əvvəla hamınızı salamlayıram. Şəhid analarının əzələrini olursam, qarşınızda baş edəm. Allah şəhidlərinizə rəhmət eləsin. Hazır hanım, sizə də dərin təşəkkürümüz edəm. Belə bir sədvər keçirdiyinizə görə. Döyüş yolundan deyirsiniz orada. Döyüş yolundan danışmaq. Mənə nətər oldu, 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 Biz mən sizə dərin təşəkkür edirəm. Bütün şəhid anaların qarşısında baş əyirəm. Əllərimlə öpürəm. Çox sağ olun. Azad müəllim, bu qazi oğlumuz haqqında siz biraz yaxşı tərif edin, xahiş edin. Çünki iş görənlər, yəni döyüşənlər özü haqqında danışa bilmir. Mən bilirəm ki, siz bir seyid kimi, zəhmət olmasa, mən o tərifi eşitmək istəyirəm ki, ermənin necə gözünü çıxardıqlar, necə başını gəziblər, xahiş edirəm. Bağışlayan və mehriban Allah adıyla, mən də salamlayıram hər kəsi. Təşəkkür edirəm Hacı Qazanda xanıma, biz də dəvət edir, daim bizim yanımızdadır. Ümid Xeyriyyə Cəmiyyəti olaraq çox çətin günlərdə bizim yanımızda olur. Allah kömək olsun. Mən, valla, siz deyirsiniz ki, əsgərlərimiz necə kəsiblər doğur və əslində, kəsib doğramaq onlara aid idi. Biz qisasımızı almışıq. Vəhşilik onlara aiddir. Allah Taaladan istəyirəm onlara gözə görü kimiyəm. Ağla gəlmək elə bir bəla versin ki, bizim əsgərlərimizə ehtiyac olmasın, harbimizə ehtiyac olmasın. Gedib onların əllərimizi vuram onların leflərinə. Üzr istəyirəm ifadəmə görə. Mən təşəkkür edirəm hər kəsə. Təşəkkür edirəm şəhid analarına. Tanıdıqlarım da var, tanımadıqlarım da var. Hər kəsin qabanda baş əyirəm. Mən özüm də Qarabağ müharibə iştirakçısıyam, 92-ci ildən 96-ya qədər iştirak eləmişəm. Mən çox tədbirlərdim, onda mən elə bir də şəhid atasıyam, elə tanıyırdılar. Ancaq kaş ki, şəhid atası olaydım. Xoş ağlıqza, kaş ki, mən də şəhid atası olaydım. Məni də şəhid atası kimi tanıyırdılar. Bu, təsəlli kimi deyil. Bu, dəstək deyil, bu, üçünə gələn bir şeydir ki, kaş mən də evladım şəhid olaydım, məni də şəhid atası deyirlər. Təşəkkür edirəm hər kəsə. Çox sağ olun, diqqətinizə görə. Sizə sağ olun. Mən sizin sözünüz üzərində bir şey deməsəm, bizim Ali Baş Komandanımızın çox gözəl bir kəlamını televiziya vasitəsilə bir axşam işdən getmişdim. Elə yorğunluydum ki, o kəlamı eşitdim, bütün yorğunluğum çıxdı. Dedi ki, müharibə təzə başlayan vaxtda demişdi ki, əgər erməni əskəri ölmək istəmirsə, rədd olsun Azərbaycan torpağından. Çünki bizim burada Raziyyə xanım, şairə xanımız var və Raziyyə xanımın yanında Rızazadə Raziyyə xanım. Mən ermənilərə əsəb olan dörd adımla yadımdan çıxırıb, dilim dolaşdığı üçün çox özür istəyirəm. Mən o vaxtı hərbiyə keçəndə məni hərbiyə qəbul eləmirdilər. Mənim yoldaşımdan sonra mən getdim bir ərzə yazdım ki, mən hərbiyə keçmək istəyirəm. Mənim ərzəm üstə yazmışdı ki, biz qadınları hərbiyə qəbul etmirik. Bilmirəm qazaqlı olduğum üçün, bilmirəm şehir bulunma olduğum üçün. Mən onda, Raziyyə xanım, siz mənə bağışlayım. Bir, içimdən bir söz gəldi. Mən əsgər papağı geyinməliyəm. Qadınam, kişi tək öyünməliyəm. Hərbi əməliyyatı, hərb sənətini ürəklə, vicdanla öyrənməliyəm. Günahım nədir ki, anam qız doğub, adımı xınalı zəminə qoyub. Bilmirəm, hardandır bu eşq və həvəz qəlbəmə kişilik qeyrəti dolub. Yorğanım o dolub, yastığımsa daş. Vətən dara düşüb, eşit vətən daş. Ey papaq altında yatan oğullar, oyanın vətəni qoruyaq qardaş. Bəl, mən Azərbaycan ordusunda Ali Baş Komandanın bir əsgəri kimi 20 kişi kimi qulluq elədim.
Həqiqətən də sözüm olsa heç bir rütbə sahib olmadım. Mənim ən böyük rütbəm bütün kursantların anasıydı. Və bütün kursantlarımıza, döyüş bölgəsində olan zabitlərimizə can sağlığı, müqəddəs şəhidlərimizin bağrından qopan o məktəb marşlarının müəllifi kimi hər birinin ruhu qarşısında baş əyirəm. Hər bir ana, siz inanın ki, İndi bəyək Tahirə xanım dedi ki, oğlu Palkov Leytirat, o bizim Ali Həbir Məktəbin məzunu olub. Onun buraxılış albumu mənim evimdədir. Onun şəhid xəbərini işlədə mən də sizlə bərabər almışam. Bizi dərd birləşdirir və bugün Raziyə xanımın da sinəsi doludur. Raziyə xanımdan sonra Pərvanə Salman qızı hazırlaşdı. Bizim Nazlı Tuzlu şairəmiz orada arxada iləşir. Buyurun, Raziyə xanım. Hər birinizi salamlayıram, əziz. Şəhid doğmaları, qarşınızda dərin ehtiramla baş əyirəm. Sizlər bizim qəhrəmanlarımız, qəhrəman oğulları dünyaya gətirən analarsınız. Azadə xanım mənim üçün çox dəyərlidir, sizlər qədər dəyərlidir. Mən burada bugün çox danışmaq istəmirəm, mən ürək sözlərimi Azadə xanıma deyirəm hər zaman. Azadə xanım mənim üçün dəyərli və mənəvi anadır. Uğur yolu gibi az sayda adından Azadə xanıma həm doğum günü münasibətiylə, həm də bizlərin yanında olduğu üçün bizim diplomları təltif edirəm. Mən bura tək gəlmədim xanım. Mənimlə birlikdə ana vətən qrupu da gəlibdi. Onların rəhbəri Üstə xanımı da qoyucu dəvət edək bura zəhmət olmasa. Azadə xanıma öz hədiyyəsi var. Mən uşaqlıq gəlir. Bu hədiyələri bayaqdan gətirirlər. Mən elə istəyirəm, çocuğumun əli çiçəklə gəl, bir stolun üstü bəzənsin, hədiyələri görünsün. Həqiqətən də. Buyurun, buyurun, buyurun. Öncəliklə, şəhid anaları, qazilərimiz başda olmaqla bütün tədbir iştirakçılarını salamlayıram. Çox sağ olun söz verdiyinizə görə. Mən burada şəhid analarının qarşısında və Azadə xanım kimi gözəl xanımların qarşısında hər zaman bildirmişəm ki, vəzifəmi unuduram. Vətən sağ olsun layihəsini biz 5 ildə həyata keçiririk. Əli və Zəhranın təqdimatında. Bunu bir çoxlarınız bilirsiniz. Mən bir rəhbər olaraq bununla 3-cü dəfədir ki, bu 5 ildən çox müddətdə tribunaya çıxıb çıxış etmişəm. Bir bizim 5 ilimiz tamam olanda şəhid anaları ilə bərabər çıxışım olmuşdu tədbirimizdə. Bir neçə aylar öncə Bərdə şəhərində 1892-ci ilin şəhidləri, unudulmuş şəhidləri üçün, şəhidlərimiz üçün tədbir təşkil etmişdik. Orada çıxış etmişdim. Bir də mən bugün özümə borc bildim ki, Azadə xanım kimi xanımın doğum günündə kitab təqdimatında mən burada çıxış edeyim. Ancaq mən burada rəhbər olaraq yox. Azadə xanım, çox-çox üzr istəyirəm. İcazə verin, mən burada sizin qızınız olaraq çıxış edim. Və mən sizi illərdir tanıyıram. Ancaq kənardan izləmişəm, hər zaman. Yəni, bütün o kitabınızın vərəqlərini, səhifələrini bir-bir vərəqləmişəm. İstəmirəm burada sizi üzücü bir söhbətlərlə, yəni üzmək istəmirəm. Sadəcə olaraq bilin ki, mən burada sizin qızınız olaraq çıxış edirəm. Və əllərinizdən öpürəm. Çünki buna layiqsiz siz. Mən bir gənc kadr olaraq bu haqq yolunda gedən bir xanım. Yəni, hər zaman ideal görmüşəm Azadə xanımın. Kənar olsam da onu izləmişəm. Bilmədiklərimi o xanımdan öyrənmişəm. Və hər zaman da mənim çox üzr istəyirəm böyüklərdən. Evlatlarım öndə olublar. Bunu şəhid analarımız, qazilərimiz də təsdiqləyə bilər. 5 ildir Əli və Zəhra tam təmənnasız bu yolda olmuşuq və ömrümüzün sonuna qədər də olacağıq. Bununla da biz gənclərimizə, az yaşlılarımıza örnək olmağa çalışmışıq. Çox sağ olun, hər birinizi öpürəm, bağrıma basıram, analar. Gəlib yaxınlaşıb əllərinizdən öpəcəm. Və çıxışımı da davamını Əli və Zəhranın çıxışı ilə bitirmək istəyirəm. Çox təşəkkür edirəm hər birinizə. Və bizim bir də burada simbolik bir hədiyəmiz var. Yəni, bunu biz şəhid analarımıza təqdim edirik adətən, hər dəfə. Bizim vətən sağ olsun layihəmizin qəhrəman ana simbolik bir hədiyəmizdir bu. Bunu mən Azadə xanıma da yarışdırdığım üçün, layiq bildiyim üçün, o da anan, qəhrəman ana adına layiqdir. Və mən bunu sizə təqdim edirəm.
ve çıxış uşaqları. Başda şəhid əlilər və qazilərimiz olmaqla hər birinizi ana vətən qrupu olaraq salamlayırıq. Bugün bizi bura dəvətinə görə Azadə xanıma çox böyük təşəkkürümü bildirirəm. Azadə xanım, sizi doğum gününüzün münasibəti ilə təbrik edirəm. Qrupumuz adına, komandamız adına belə işləriniz hər zaman uğurlu olsun. Axırıncı yol axarıncı olsun inşallah. Biz bura ana vətənin TV az saydı olaraq gəlmişik. Bütün komandamız adından iştirak edirik. İstəyərdim ki, bir şehrimiz var. Onları bizə şəhidlərimizin əmanətləri için səsləndirək. Salam, şəhid nasıl? Mən də sənin bir varam. Olmasam da qəhrəman, Şuşa, Kəlbəcər anam. Sənin oğlunu tapışırım. Sən mənə yol aldın, bəs onun sayəsində qorduğumuz zəfər qaldı. Salam, şəhid atasın. Sən necə qız olmuşsan, dağ boyda oğlun yenə də dik durmuşsan. Allah bax saçlarından nur saçılır. Salmaz dilə analar. İsti nəfəsi ilə günəş kimi isidən bütün kainatı, bəşəriyyəti analar. Cah bulud kimi dolar, boşalar, cah da bahar kimi çiçəklənən analar. Ən itibarlı dostdur, yoldaşdır, sirdaşdır, şeirdir, nəğmədir, bəstəkardır analar. Allah bütün şəhidlərimizə rəhmət eləsin, bütün şəhidlərimizin ruhu qarşısında baş əyirəm. Və yeni şeirimi səsləndirəcəm, sönmüş şəhid nəfəsi var. Çiçəklənən torpağın hər dağında, daşında sönmüş şəhid nəfəsi var. Ölmüş saymayın, yaşadın şəhidləri, hər ananın, bacının, yarın duasında, hər dünyaya gələn körpənin qəlbində yaşadın şəhidləri.
Her dil açan körpənin sözündə, ayaq izində yaşadın şəhidləri. Bu torpağın altında sönmüş şəhid nəfəsi var. Yaşadın şəhidləri, şəhidlər üçün ağlamayın. Qürurla ayaq bastığınız bu torpağın altında sönmüş şəhid nəfəsi var. Siz rahat gəzin deyə, qorxmadan, çəkinmədən torpağı azad etmiş, sönmüş şəhid nəfəsi var. Mən dedim ki, Dünya Azərbaycanların Həmrəli Günü ərəfəsində Pərvanə xanım bir 250-300 nəfər uşağa hədiyə gətirmişdi. Elə bilirəm ki, o hədiyə Qafqaz Media İctimai Birliyi sədri Azadə xanımın təşkilatçılığı ilə, rəhbərliyi ilə və Pərvanə xanımın təşkilatçılığı ilə olmuşdu. Yəni, bugün Pərvanə xanıma fəxri fərman elan olunur. Pərvanə xanım, mən sizi təbrik edirəm. Buyurun. Və bugün bu tədbirdə Azadə xanımın tələbə yoldaşı var. Tələbə yoldaşı alim Tərana Hüseynova. Tərana xanım Hüseynova dəvət edir. Xanım mənə söz verdiyiniz üçün. Xocalı faciəsi bizim millətin yaddaşı, tariximizin qan yaddaşıdır. Təsəlli verici hal odur ki, 44 günlük müharibədə Ali Başkomandanımızın dünya şöhrətli siyasəti, diplomatik siyasəti ilə bizim iki doğullar, mərd qızlarımız sinələrini siper edərək hər qarış torpaq uğrunda canlarından keçdilər, sağlamlıqlarından keçdilər. Təsəlli verici hal odur ki, indi bizim balalarımız burada görün necə vətənpərvərlik eşqi ilə mahnı oxuyur, şeir deyir. O analardan biri demərəm ki, mənim qızım keçən il 9-cu sinifdə Azərbaycanda, deməli, Azərbaycan Respublikası üzrə Qarabağ Azərbaycandır müsabiqəsinin üçüncüsü oldu məktəblər arasında. Azadə xanım, Azadə xanım çox, mən sizə deyim ki, daxili vətənpərvərlik qabiliyyətinə dayaqlanan daxili formalaşması olan bir insandır. Xocalı faciəsi olanda Azadə xanımın tək ad gününə zərbə dəyməyib. Ümumiyyətlə, bu Qarabağ faciəsi başlayanda Azadə xanımın ailəsinə böyük zərbə dəyib. Mənim əziz qardaşım Cavanşir Vahabov hələ Ukraynada 3 erməniyə tək başına fiziki, mənəvi cavab verəndə ilk dəfə infarkt keçirdi. Mənim əziz oğlum, Allah rəhmət eləsin, Tale, toluq işləri başlayanda, hadisələri başlayanda ilk dəfə infarkt keçirdi. Ürək infarktı. Ürək ağrılarını məndən və anasından gizlətdi. Təsəvvür edin ki, səfərbərvəlik başlayanda məni və anasını məcbur elədi ki, gedin səfərbərvəliyə yazılın. Mən xəstəyəm, siz yazılın. Bunları biz necə unuda bilərik? Azadə xanım olduqca mərd, dəyanətli, cəsarətli, ona görə yox ki, mənim tələbə yoldaşımdır. Ona görə yox ki, mən onun xoşbəxt anlarında onunla dostlaşmışam. Bizim dostluğumuz illərin sınağından çıxır. Bir qadında, bir canda nə qədər fəxarət olar, nə qədər vətənpərvərlik olar, nə qədər bu insan təbliğata, təşviqata çalışar. Azadə xanım hələ neçə il bundan öncə Xocalıya ədalət poemasını İrəvan Dövlət Teatrı tərəfindən səhnələşdirdi Bakı Mahnı Teatrında. Mən sizə deyim ki, çox böyük uğurla onun adı Azərbaycan dramaturgiyasına düşdü. Azadə xanımın bu yaxınlarda Türkiyədə etdiyi tədbirlər, təşviqatlar, təbliğatlar hamısı göz önündədir. Azadə xanım, mən çox istəyərdim ki, sizin bu işlərinizi, sizin bu çalışmalarınızı biz görürük. Bütün ictimai sədrlər də görür, cəmiyyətlər də görür. Azərbaycan dövləti də görür, bir çox sizin təklifləriniz var. Çox arzu edərdim ki, Azərbaycan hökumətinin ali təkliflərinə, şərəf ordeni, şöhrət ordeni, istiqlal ordenlərinə layiq görünəsiniz. Bu mənim ən ümumi arzumdur. Sağ olun.
yoldaşım değil. Şehitlerin hakkında dürüstlük etmesinden dediğine göre. Ve burada benim can yoldaşım Efruz Hanım. Bizim çalıştığı sahada demək olmaz. Efruz, ben sana teşekkür ederim. Hemşe benim yanımdasan tarafım. Çok sağ ol. Ve teşekkür ederim. Dost bir olarak ise konkret çok sağ olun, var olun. Burada bir hanım eyleşip birinci Qarabağ savaşında hayat yoldaş edilir. Çok xayiş edin hanım. Yaxınlaşın bunlar. Ve Ziba hanım, kardeşim. Ben hamısını salamlayıram. Hamısı sözler deyildir, bugün mənə ehtiyac yoktur. Sadece ben Azadə xanımı təbrik edirəm. Bu tədbirdə onu tanıdığıma görə büyük sevinç hissi keçirirəm. Bu vaxta can tanımadığıma görə çok peşmanım. Sizin kimi xanımı bu vaxta can tanımamışam. Mənim yoldaşım şəhid olub, ailənin yeganə oğlu, qəbirdə yoxdur. Amma belə tədbirlərdə iştirak eləyə, məni belə yerlərə dəvət eləyə, elə bilirəm onun qəbrini ziyaret eləyir. Çok sağ olun. Allah'a emanet. Qəbri olmayan şəhidlərimiz çoxdur. Siz hiç de bunun için qəm keçirmiyorsunuz. Çünkü Allah Teala şəhidə soru sual verir. Şəhid fərq etmir, onun qəbri var, yoxdur. Bunlar hamısı İmam Hüseyin qonşularıdır. Və fəxr edin ki, hamısı onun huzurunda. Ziba Hanım, buyurun, zəhmət olsun. Ancaq xahiş edirəm, müğənnilər danışmasın, müğənnilər oxusun. Əgər müğənnil kimi oxumaq istəyirsinizsə, oxumaq niyə keçir? Çünki burada kimisə baxdır Allah, çox xahiş edirəm. Çox sağ olun, təşəkkürlərim. Hörmətli, dəyərli, möhtərəm tədbir iştirakçıları, sizlərin hər birinizi salamlayıram. Zəminə xanım deyir danışma, amma mən danışmaya bilmərəm. Ona görə ki, Azadə xanım bizim hamımızın sevimlisidir. Onun sabah 26-sı fevral ad günü olduğuna görə mən bir ad günü şeirini səsləndirəcəyəm və Azadə xanıma başqa bir şeirim də var. Burada bizim xeyriyyəçi Atakişi bəlim də əyləşibdir. Azadə xanım çox gözəl tədbir iştirakçılarının hamısını bildiyi kimi bütün tədbirlərin tədbir iştirakçılarının sədridir. Qafqaz Milli İctimai Birliyin sədri olaraq bu hər dəfə öz xeyriyyə tədbirlərində özünün ad gününü keçirməsə də başqalarını təbrik eləməyi çok sevir. Yenə də öz missiyasını davam etdirir, öz xeyriyyəçiliyini göstərir və hər kəsi sevindirir, hər kəsə təbriklər deyir. Ona görə də mən də onu təbrik eləməsəm olmaz. İcazənizlə aylar, illər gəlib keçdi, gündən günə yaşa dolduq. Sevincimiz güldü üzə, ömür sürüb, xoşbəxt olduq. Ad günləri, toy məclisi ömrümüzə nur çiləyir. Şənimizə sağlıq deyib, dostlar xoşbəxtlik diləyir. Tar kamanın xanəndənin coşub zilə qalxır səsi. Alqışların təbriklərin qalır gözəl xatirəsi. Qohumlar da deyib gülür, ürəklərdə sevinç fərə, şad günlərin şərəfinə qaldırırlar əldə qədər. Bu məclisin səbəbkarı qədəm qoyur yeni yaşa, öz ömrünü bu dünyada qoy mənalı vursun başa. Çox inteligent, çox alicənab, çox səmimi, həqiqətən də Azərbaycan kişilərinə xas olan xüsusiyyətlərlə bayaqdan bütün xanımlar danışır, bizim ziyalı qardaşlarımız, atalarımız. Sizlere dediğim, sizlerin izadesinden Profesör Şövqi Göçer'in adını tercih ediyorum. Hoş bulduk. Şövqi benim bunlar ikinci defa bizim zabitelerin konağı olur.
çok değerli, xahiş edelim gelin yaxına, çok değerli bir insandır. Mən inanın ki, benim atam da müəllim olur. Biraz müəllimlere adam yaxınlaşmağa biraz ehtiyat edir. Mən keçen nəfəki tədbirdən bu yana sizə əsker ocağının fəxri diplomunu təqdim etmək istəyirəm əvvəlcədə. Çok aziz Azada xanım, çok değerli tədbir iştirakçıları, aziz, əvəz olunmaz qəhrəman valideynləri, fürsətdən istifadə edib sizin qarşınızda baş əyirəm, səcdə qılıram. Deyilən təriflərə o qədər də layiq deyiləm. Sadəcə bir ali məktəbin uzun illər müəllim heyətindəyəm, çalışıram. Fəqət bugün yox, ömrüm boyu çox fikirləşirdim. Özüm özümə qiymət verirdim, amma kafidən yuxarı qalxa bilmirdim. Bugün sizin qarşınızda iki məsələni izhar etmək istərdim. Birincisi, ailəm, evladlarım var, şikayətim yoxdur. Amma babalarım Polat Həşimov kimi, Xudayar kimi, digər qəhrəmanlar kimi evlatlar bəsləsəydilər, özümü daha xoşbaxt hesab edər bunu. İkinci deyəcəyim odur ki, uzun illər İşlədiyim müəssisədə, o tiplə əlaqədə, digər müəssisələrdə və s. az-çox işlədim. İctimai təşkilatlarla da əlaqəm pis olmayıb. Uzun illər ictimai təşkilatlarla, insanlarla işləmişik əlaqəmiz olub. Bu qənaətə gəldim ki, həyatda ən yaxın qohumluq, ən yaxın insanı münasibətlər ruhani münasibətlərdir. Bu münasibətlər yetişir təhsil ocaqlarında, xüsusilə iqtidai təhsildən başlamış. Bu münasibətlər yetişir əskərlikdə, döyüşdə ömür keçirdən can boyanlar arasında, bir də bu münasibətlər yetişir Azadə xanım kimi rəhbəri olan ictimai təşkilatlarda. Bu cəhətdən də bir qədər məmnunluq duyuram. Çünki həyatda qohum mağrəbələrindən, evladımdan başqa ruhani qohumlarım da var. Onlar Azərbaycanın bütün regionlarından çox uzaqda, bəzisi də heç görüşməmişik, amma bilirəm ki, qəlbən, ruhən yaxınıq. Mənim bu ruhani mənə yaxın olan insanlardan biri ilk dəfə Azərbaycanda Qarabağ hadisələri ilə, Xocalı ilə əlaqədar yaranan Azərbaycan Qarabağ hərəkatı olub. Onun rəhbəri Azərbaycan Milli Elmlər Akademiyasının
Muhtar Üzvi Arif Kuliyevo. Onun yarattığı bu təşkilat bir çoxlarımızı müxtəlif ali məktəblərdən birləşdirdi və inanın, biz hamımız hazır idik o döyüşlərin qaynar nöqtələrində olaq. Elə olmuşuq da, getmişdik də. Ancaq mən fürsətdən istifadə edərək bildirmək istəyirdim ki, o fədakar insan özü Füzuli rayonundan idi. Sentyabr ayında ağır, uzun xəstəlikdən sonra vəfat edir. Bugün Respublikamızda əmin amanlıq, ermənilər üzərində qələbə çaldı. Ordunu öz dalınca aparan, xalqına yüksək səviyyədə rəhbərliyə edən milli liderimiz, dövlət başçımızın da Azərbaycan xalqı ilə ruhani qohumluğunun yaranması, genişlənməsi məni sevindirir və bu yaşda çox məmnunluq duyuram ki, ruhani yaxınlıq rəhbərimizlə xalqımızın arasında möhkəmlənir, bundan sonra da möhkəmlənəcək. Əzizlərim, mən Azadə xanımın kitabçasını oxuyub, böyük onlara dəyər kitabçanı oxudum, ona məlumat verdim ki, mən oxudum, çox xoşuma gəldi və axırda onun belə bir sətirləri var. Əzbər bilirəm, amma bəra ehtiyat gənə oxumaq istərdim. Azərdəyəm, halım yaman. Bu çox yetməz, inanmıram. Allahıma sığınmışam. Qatil dünya, yaman dünya. Azadə xanım, mən mütəxəssis deyiləm. Az çox poeziyadan başım çıxır. Amma bu dedikləriniz çox belə yaxşı yekun vurur bütün bu kitaba. Sizin fəaliyyətinizə vaxtınızı çox aldım. Bircə cümlə də demək istəyirəm. Adana xanım bizi xəbərdarlıq edir. Qatil dünya yaman dünyadır. Bəs bu qatil dünyaya necə qalib gələk? Bəs bu qatil dünyaya fədalardan, qadabalalardan necə qorunaq? Mən yaşlı, aqsaqqal bir müəllim kimi sizə deyirəm. Əziz insanlar, yaxşı dövlət rəhbəri olanda, yaxşı müəllim olanda, yaxşı ailə başçısı olanda və ən nəhayəti sizi kimi insanlar, hamımız bir yerdə ruhani yaxınlığımız olanda. Diqqətinizə görə təşəkkür edirəm. Bizim burada çox dəyərli bir sənətkarımız Əslən Qərib Azərbaycandan olan, bilmirəm, Samayə xanım bilir ya bilmir, onun kəndi mənim kətçimdir, Rəhri Məlinin, Məhət Məlinin qızı. Mən deyirəm, bizim qız sana necə qulluq edir? Ona görə elə... Işıq saçıya görmürsən. Allah sizə can sağlığa versin. Televiz ekranlarında bu günlərdə siz bir rolda gedir, rol oynuyordunuz. Öz dilinizdə o qədər səmimi, o qədər sadə, o qədər gözəl rol oynuyordunuz ki, və bu gün Azadə xanımın tədbirinə, ruhunun işığına gəldiyiniz üçün mən sizə təşəkkür edə sizi diləyirəm. Buyurun.
Salamlayıram hər birinizi. Hamınız hoş gəlmişdik. Azadan hanım, bilmiyorum, Azadan hanım mənə saat 10 tamam idi səhər-səhər. Biz başqa bir yerdə tədbirdə idik. Zəng elədi ki, bugün biz burada olmalıyıq. Biraz küsmüşəm bu şeydə, hələ ki bizim davamız sonra olacaq inşallah. Azadır xanım mənim üçün həyatda çox əziz bir insan, çox əziz bir insan. Ondan biri qısa, çox qısa deyəcəm. Anamı hansısa 2000-ci illərində həkim aparmışdım. Kardiyolog şöbəsində idik. Biz onu bir həkimə gedirik. Gördüm, bir qapı açıldı. Hündür boyu gözsən bir xanım xatın gəlin. Gəldi, yanaşdı ki, bəs Səmaya xanım nə problemimiz var? Amma mən tanımıram Azadır xanım. Dedim, anamı gətirmişim. O kəlmə mənim ürəyimə bir, necə deyim mənim, gözəl bir gül saldı, bilmirəm. Elə bir gözəl bir gözəllik saldı mənbəyimə ki, o insan mənim qədrində olmalı. Amma görmürəm Azadır xanım. Neçə illər ki, üstündən təsadüfən Temi xanımla birgəkdə dincəlirdik. Hündürboy bir kişi gəldi, tanımıram kimdi, amma Temiz xanım da bizim tanıqızı, o da bu jurnalistlər və hamını tanıyır, mən o qədər də tanımıram, çünki Azərbaycana yeni gəlmişəm, Azərbaycana mən o qədər ictimai insanlarla, ictimaiyyət içində olmamışam deyə çox insanları tanıram. Mənə dedi ki, Abbas müəllim, o xoşbəxtlik də mənə nəsib oldu ki, Azad xanımın atasını biz orada tanıdıq, çox gözəl belə. Yüksək səviyyədə mədəniyyətli olan bir insan idi və orada da bir xatırlatdılar mənə Azadə xanım, amma görmürəm Azadə xanım. Yəni bir təsadüfən bir 5-6 illərdə biz görüşürük, 6-7 illərdə təxminən. Təsadüfən Flora Xəlizadənin gömləyində görüşdük. Yəni demək istəyirəm ki, Azadə xanım tanımasam da, ona mənim yaxınlarım olmasam da, o insan mənim içimdə, ürəyimdə, canımda idi. Və o gün bu gün, Azadə xanım mənim ailəmin özəyidir, yəni mənim ailəmin baş tacıdır, mənim balalarımın sevimlisidir, mənim balalarımın ürəyidir, mənim ailəmin bir parçasıdır, mən heç nə deyirəm. Sadəcə bugün mən sənə çox-çox təşəkkür edirəm, bizim bu şəhid analarımızın, şəhidlərimizin qarşısında milyon dəfə də baş çəksək, biz onların heç bir haqqını ödəyə bilmərik. Sən Allah da qurban olmalı, elə bir təsadüf oldu ki, sənin qocalı hadisəsi sənin ad gününə. Yəqin bu da Allahın dediyi bir kişi idi ki, sən el anasısan, sən Azərbaycan xalqının, hər bir övladının arxasında duracaq qeyriyyətli bir qadınsan. Ona görə sənin mənim yanında çox böyük hürmətin var, çox qeyriyyətinlə, əxlaqınla. Bilmirəm, mən sevmirəm belə, ne deyim, hafostu sözlə danışmaq mənim deyil, amma mən olduğunu deyirəm. Sən bizim üçün çox əzizsən, sən Azərbaycan xalq üçün əzizsən. Sən arada deyəni deyirdin ki, Azadə, Azərbaycan övladları, hamısı sənin övladlarıdır. Çünki sənin hər yerdə çıxarın yanıdır. Sən hansı evə girsən, o ev sənin yanıdır. Kimin yanında olsan, o sənin arxanını dəyərlidir, çünki sən uzun arxasındasın. Mən sənə təşəkkür edirəm. Nə yaxşı ki varsan, nə yaxşı ki varmısan, nə yaxşı ki varmısan, sən qədər gözəl insanlar ətrafındadır. Mən öpürəm sən, babamı basıram. Sən ad günü təbrik edirəm. Çox təəssüf ki, sən mənə belə tələsik çağırdım. Ona görə biraz... Mən sizə... Her şeyden çıkıp bir məlumat vermek istedim. 2015-ci ildə Gəncəli İcra Hakimiyyətində Yazarlar Birliği, Azərbaycan Yazarlar Birliği, hörmətli anam mənim dəstəyimlə mənə yübrəyə keçirirdilər. Mənim də bacımın 5-6 otağı olan bir həyət evi var. Yəni onun evində bir 60 adam da yerləşər. Amma nədənsə burada olan mənim dəyərli, çox hörmətli yazarlarım var ki, onlar hamısı səriyə dumanlı başda olmaqla oradaydılar. Mən bir xahiş etdim ki,
İsmail, onlar yazarlar birbirinden tədbirdən sonra icra hakimiyyətindən sizə gələk. Dedi ki, heç bir problem yoxdur. Özü də bizlə getdi və deyildi. Demə, axşam biz onların evdə martın 1-də idi bu 2015-ci ildə, bəxtə fərqli günlərdə. Deməli, mən ondan xahiş edədim ki, biz bir avtobus adamıq, neyini? O dedi, hamıya yer var. Biz onun evinə baharda girdik, amma qışda çıxdı. Yəni, axşam hər kəs yorulmuşdu. Səriyə xanım dedi ki, gəlin burada çiçəkli ağacın yanında şəkil çəkək. Mən də yorulmuşdum, dedim Səriyə xanım. Səhər duranda çəkərdik də. Səhər durduq, evində 40 nəfər yerləşmişik, bəlkə də çox idi. Necə hamını yerləşdirdi, yenə də mətələm. Səriyə xanımla mən yanaşı yatmışdım yerdə. Bir də ayıldıq ki, səhər tezdəndən gördüyümüz həyət yarım metrə qarın içindədir və həmən ağaçda qardan çiçək açıb. Bizə qismət oldu, çiçəkli ağaçdan yox, qar çiçəyi olan ağaçdan şəkil çəkdirmək. Bu ən böyük bacılıq idi. Çox sağ ol, mən heç vaxt unutmaram onu. Buyur. Yəni, deməli, sən mənim bacım idi ki, mən Gəncəyə yox, birbaşa Göygölə qalxdım, sizin o bağ evinizdə olduq, Allah razı olsun. Və Samaya xanım oğlu Arif Nəbiyevə çox-çox təşəkkür edirəm ki, o mənim Bakı şeirimə elə bir Bakı balladası bəstələtdi, oxudu. O deyək ki, o mahnı ilə məşhur cəhan elədi, özünü də mənim də çox sağ olsun, təşəkkür edirəm. Çox sağ olun, var olun, gözəl xatirələrə qayıtınız. Azadə xanım həm titrəyəndə güldü, həm ağladı. Yəni, Azadə xanımın başına toqlaşmışıq. Ona görə bir-birimizə yenə deyirəm ki, bir reqlamentə qayıt edək. Bu gün saat 12-də gəlmiş. Bizim Məhsəti Şahidlər Məclisin sədri, çox hörmətli Cavahir Qara qızına söz vermək istəyirəm. Buyurun. 2-də olan tədbirin saat 12-də gəlmişdi, ancaq tədbirin tam ortasından da axıra yaxın söz verdiyiniz üçün, yəni bu bizdən asılıdır. Buyurun. Xoş gördük, əziz sədri iştirakçıları. Zəminə xanım, təşəkkür edirəm. Mən Azadə xanım bugünkü gününüzü alqışlayıram, çünki siz ilanasız deyildi, Samaya xanım da dedi. Və burada mənim iki təşəkkürüm var. Birinci Zəminə Xınalıdır, əməkdar incəsənət xadimi. Zəminə Xınalı bizim April Döyüşləri Məhsəti Şairlər Məclisinin April Döyüşləri layihəsində bizə çox böyük bir dəstək oldu. Və önsüz yazan redaktorlardan, yazarlardan oldu. Ona görə mən Zəminə xanıma öz təşəkkürümü bildirirəm. Zəminə xanım kiçik də olsa Məhsəti Şairlər Məclisinə qəbul edir. Və Məhsəti Şairlər Məclisi sevir simbolik hədiyələr vermək. Kiçik hədiyəmizi də qəbul edir zəhmət olmasa və fəxri diplom Məhsəti Şairlər Məclisinin qəbul edir. Fəxri diplom. Və bir hədiyəmiz də var, bizim dəyərli dinaması Hacı Azadə Talihə, Məhsəti Şairlər Məclisinin fəxri diplomu və Məhsəti Şairlər Məclisinin simbolik hədiyəsi qədim dövrlərdən gələn qədimi qolbaq və çox var olun, Cavahir xanım. Və mən Almaz xanımı dəvət etmək istəyirəm. Almaz xanım mənə deyir ki, siz mənə necə təqdim edəcəksiniz? Mən bir qadın olaraq, gözəl qadın görəndə gözümü çəkmirəm.
Öz-özüm qəşdən tədbirin sonuna yaxın söz verəcəm ki, buyur xanım orada dayansın, bir gözümüz gözəllik görürsün. Sizdən uzaq bir məsəl var, deyir bir gözəl qadın olur, bunu şərə salırlar. Bunun xam üzünə durur, bu xam onun üzünə durur, deyir, vallah günahım yoxdur. O, and üçün ki, mənim günahım yoxdur, deyirlər, otlaşanın günahım var. Axırdan möhtərəm hakim deyir ki, hakimə söz gələndə, bu xanım, gözəl xanım deyir ki, hakim, siz ədalətli olun. Mənə düzünü deyir, axı, mənim heç günahım yoxdur, deyir, otlaşanın sənin çox böyük günahım var. Deyir, mənim günahım nədir ki? Deyir, sənin ən böyük günahın sənin gözəlliyindir. Almaz xanım, mən sizi bir gözəl xanım üçün dəvət eləmək istəyirəm, buyurun. Burada Qarabağ Azərbaycandan danışıldı, şəhidlərdən danışdı. Şəhidlərin bütün anaları, xanımları, ilahlarının ruhu qarşısında, onların şəhidlərimizə ruhu qarşısında baş əyirəm. Onların anasının, xanımlarının ilahları qarşısında da mən baş əyirəm. Görürəm, insanlarda gözəl qələm sahibləri görürəm, elm insanları görürəm. Və salamlaşmasam, mən bunu özüm üçün böyük bir günah hiss edərdim. Əziz dəyərlilərim, şəhid analarım, mən hər zaman sizi görəndə vallah nitqim quruyur. Bilmirəm sözü hardan başlayayım, deyir, söz insanı sizlərin qarşısında aciz qalır. Mən nədən Zəminə xanımla o sualı verdim ki, məni necə təqdim edəcəksiniz? Artıq bir il neçə aydır ki, məni heç kim öz adımdan təqdim eləmir. Yəni, mikrofona dəvət olunanda qazi anası deyirlər. Yəni, mən hər zaman öyrənmişəm ki, mən burada televiziya aparıcıları da əyləşir. Həmişə dəvət eləyiblər, çox sağ olsunlar. Dəvət eləyəndə, eyni zamanda bilənlər bilir, bilməyənlər üçün də nəzərinə çatdırıb. Eyni zamanda Dünya Jurnalistlər Birliyi Xəbərlər və İnformasiya Portalını rəhbəriyəm. Həmişə jurnalist kimi, təsisçi kimi dəvət alan almaz, indi artıq qayca nasıl olaraq. Ona görə o sualı verdim, yəni bunu günah bilməyim məndə. Amma bugün nə səbəbkardan danışmaq istəyərdim. Bizim səbəbkarımız Azədə xanımı 25 ildir tanıyıram. Bu illər, mən deyərdim ki, illərin süzgəcindən keçmiş bir dostluqdur Azadə xanımla bizim dostluğumuz. Azadə xanım həkim olmaqla bağlı eyni zamanda gözəl qələm sahibidir, artıq yazıcı, nəinki jurnalist, yazıcı və eyni zamanda sayt rəhbəridir. Azadə xanım, burada şairlərimiz öz şeirlərindən dedi, düzdür, mən də yazıram, amma mən şeirlərimi kənara qoyacağım. Mən sizin kitabınızı sizdən icazə olmadan, yəni masadan götürdüm və bu tədbir zamanı mən öz nəzərimdən keçirdim. Sizin hər bir misranızda bir ana naləsi var, bir ana fəryadı var. Yarın itirmiş, çox xahiş edirəm xanımlar, bəylər, çox xahiş edirəm, bir-birimizi hörmətlə yanaşaq. Çünki çıxış edənlərin heç birində mən danışmadım. Bugün Azadə xanımın işığına yığışmışıq, yenə də vurğulayıram. Düzdür, burada çox insanlar vurğuladı, 26-sı fevral, Xocalı soyqırım günü anadan olmasına baxmayaraq, 30 ildə Azadə xanım bu günü qeyd etməyib. Mən əminəm ki, bugün də onu qeyd etmir. Bugün məhz Qarabağ Azərbaycandır kitabı üçün və Xocalı şəhərləri üçün biz buradayıq, şəhərlər üçün biz buradayıq. Əminəm ki, Azadə xanım bu çiçəklərlə bundan sonra şəhid məzarına gedəcək. Çünki hər tədbirindən sonra, çünki dəfələrlə mən özüm də orada olmuşam, mən bilirəm ki, çiçəklər heç vaxt evə getməyib, həmşə şəhid məzarına gedib. Sağ olun. Çox sağ olun, Azadə xanım. Xocalıya Hədalət kampaniyasına qoşulduğumuz üçün Leyla xanımın ideyalarına sadiq olaraq Azərbaycan dövlətinə, torpağımıza, bayrağımıza, vətənimizə olan sevgilərimizə görə Azadə xanımın Qarabağ Azərbaycan kitabının təqdimat mərasimi keçirildiyinə görə, icazə verdiyinə görə, Müdafiə Nazirinin, Azərbaycan Respublikasının Müdafiə Naziri General Polkovnik Zakir Həsənov cənablarına,
General Parkov Bey'in içeri kalbiz cenablarına, Əzəz Sanılmadım Ordu İdoloji Mədəniyyət Mərkəzinin rəisinə və çox hörmətli əməkdar mədəniyyətçisi Parkov Leytinat Cahangir Qurbanov, sizə təşəkkür edirik. Hazırda xanıma yeni yeri onlar razı görür və Hazırda xanım, hər şeyin son söz kimi biz sizi eşitmək istəyirik. Buyurun. Mənim dəyərli dostlarım, dəyərli dostlar, dəyərli qardaşlar, bacılar, hamınıza təşəkkür edirəm gəldiyinizə görə. Azərbaycan Respublikasının Müdafiə Naziri General Polkovnik Zakir Həsənov başda olmaqla bizim bu Həzi Aslanov adına Ordu və İdeoloji Mədəniyyət Mərkəzinin rəhbəri Polkovnik Leytinat İlkin Qayıbov cənablarına çox böyük təşəkkürümü bildirirəm və Cahangir Qurbanova çox-çox təşəkkür edirəm. Çox sağ olun bizə bugün burada yer aydınıza görə. Xocalı dərdimiz deyilən bir dərdin 30 illik bu mərasimində mənim kitabıma Qarabağ Azərbaycandır adlı şəhidlərə həsr etdiyim bir kitabıma yer verdiyinizə görə və tədbirin aparıcısı, əməkdar mədəniyyət işçisi, mənim dəyərli bacım, şairə bacım. Çox maraqlıdır ki, Azərbaycan Yazıçılar Birliyində də bizim adımızı boşa çəkirlər. Heç vaxt bizi Gülhanı Pənah Qadınlar Şurasının sədri bir-birimizdən ayırmır. Harada Zəminə xanım var, bazada tarixdə buradadır. Zəminə xanıya təşəkkür edirəm. Əsr Hacı Əfəndi Ocağı nümayəndəsisən Zəminə. Bugün bacımı tək qoymadın, bir mərasim təşkil elədi. Mən sənə çox təşəkkür edirəm. Mənim büyüm burada həç yoldaşlarımdan 2010-cu ildə mənlə gedən Hacı Zəhra var. Hacı Zəhra ilə həz ziyarətində çox böyük möcüzələrlə rastlaşdıq. Burada mənim el qızım Ziyafət xanım var, Lətafət Cabbarlı var. Mən hər birinə ayrı-ayrıqdan təşəkkür edirəm ki, vaxtlarını ayırdılar, gəldilər, mənimlə bir yerdə oldu. Çox sağ olun və bizi işıqlandıran, burada İhad Balama, Elgün Seyidzadiyə, Rafail qardaşıma, Müdafiə Nazirliyinə çəkiliş qrupuna mən çox-çox təşəkkür edirəm və Allahdan arzumudur ki, gələn il Xocalı günü çərçivəsində mən burada matəm tədbiri yox, şad yanalıq tədbiri keçirim. Gəlin iki qayıqdan xayiş edeyim ki, mənə icazə verin, mən burada Xocalının alınması ilə bağlı möhtəşəm bir yubiley tədbiri keçirim. İnşallah mənə gəlir ki, Azərbaycan Respublikasının Prezidenti Ali Baş Komandanlığı Qubəliyev cənabları bizi Twitter səhifəsində məhz Xocalı alındı, Xocalı bizim idi, bizim idi, bizim də olacaq deyərək Mehriban Əliyeva, Azərbaycan Respublikası Vice Prezidenti Twitter səhifəsindən, Instagram səhifəsindən bizləri təbrik etsin, Xocalı alındı desin və Xocalıya ilk səfər edən İlham Əliyev və Mehriban Əliyeva olsun. Ancaq bizləri də o yürüşlə bərabər Xocalıya doğru aparsınlar. Mən buna inanıram. Bir daha hamınıza təşəkkür edirəm. Var olsun Azərbaycan, var olsun dostluq, var olsun qələbəmiz. 44 günlük zəfər qələbəmiz, zəfər salnaməmiz. Həmişə dəmir yumruğu kimi başımızın üstündə olsun və düşmən də yadından çıxartmasın ki, dəmir yumruğu yerindədir.